gördünüz ki, orada Əziz bəy məhkəmədən çıxdı, nəsə söz demək istəyir, narahat olmayıb, onu da bir elə bil ki, bir terrorçu həbs ediblər, hətta ona o hüququ tanımırlar ki, o sözünü desin. Bu qədər də olmaz. Bilirsiniz, bu millətin bir milli mental dəyərləri var, bir mənəvi dəyərləri var. Onunla oynamaq olmaz. Açıq aydın görünür ki, Əziz Orucovun həbsi birmənalı olaraq hakimiyyətin sifarişidir. Bu sözləri Kanal 13 müsahibəsi zamanı Azərbaycan Demokratiya və Rifah Partiyasının Səhiyyə Komissiyasının sədri Əliş Mehdi söyləyib. Elə media haqqında qanun da azad sözü boğmaq üçün qəbul edilib. Əziz bəyin icazəsiz ev tikintisi ilə həbs olunması çox absurddur. Ölkədə yüzlərlə sənədsiz tikililər var. Bu, siyasi həbsdir deyə. O əlavə edib. Salam. Əziz bəyin həbsi bir mənalı olaraq, yəni hakimiyyətin sifarişidir, bunu gizlətmək mümkün deyil. Çünki bildiyimiz kimi, yəni hakimiyyət media haqqında qanunda demək olar ki, bütün o azad medianı boğmaq məqsədi ilə qanunu qəbul edibdir. Bugün hökumət bu istiqamətdə addım atdığı bir məqamda siz təsəvvür edin ki, yəni Kanal 13 Əziz bəyin rəhbərliyi etdiyi bir televiziya kanalı ingilis dilində hətta belə proqramlar hazırlayır. Bugün birbaşa hakimiyyətin demək olar ki, xətrinə dəyər ki, bəs mən sənə qadağalar qoyuram, sən mənim qanunlarımdan çıxırsan. Bu, hakimiyyət tərəfindən qəbul edilmir. Yəni, bu qanunlar o istəyir ki, daxildə əgər mənim Azərbaycan, yəni Azərbaycanı o bir demək olar ki, şəxsi özünün bir mülkü hesab edirlər. Ona görə mən qanun qəbul etdimsə, sən mənim qanunumdan çıxa bilməzsən. Məsələn, burada götürəndə ki, əgər deyilirsə ki, Əziz bəyin həbsi, məsələn, bugünkü o həbs qəti imkan tədbiri, onun güya da, yəni Azərbaycanda icazəsiz ev tikibdir, icazəsiz olaraq ev tikintisi ilə məşğul olub. Ancaq bu Azərbaycanda olan uşaqlara da məlumdur ki, Azərbaycanda daş üstə daş qoyanda bu mümkün deyil ki, hökumət ora gəlməsin və hökumətlə hesablaşmayasan. Yəni, hökumət özü bilir, mənim də bildiyimə görə və çox adamın da bildiyinə görə 500 minlən artıq Azərbaycanda yəni sənədsiz evlər mövcuddur. Azərbaycan yox, Bakı və Abşeron ərazisində. Bu bir mənalı olaraq bunu hamı bilir. Ona görə, yəni, həm də bilirsiniz, Əziz bəyin həbsində o övladının ona sarılması çox bir faciəvi bir şəkildir. Həm də bilirsiniz, heç olmasa o polislərin Əziz bəy qaçmayacaq, siz onun evinin qapısının qarşısındasınız. Heç olmasa uşaqlarla, ailəsi ilə sağollaşmağa imkan verin. Bilirsiniz, bu insanların bir bu milli, bu mədəni, bir mənəvi insan, Azərbaycan insanının bir duyğuları var. Ona toxunmaq olmaz. Hətta bunlar ona da toxunurlar. Etmək olmaz bunu. Amma etdilər. Sonra məhkəmədə gördünüz ki, orada Əziz bəy məhkəmədən çıxdı, nəsə söz demək istəyir, narahat olmayıb. Onu da bir elə bil ki, bir terrorçu həbs ediblər. Hətta ona o hüququ tanımırlar ki, o sözünü desin. Bu qədər də olmaz. Bilirsiniz, bu millətin bir milli mental dəyərləri var, bir mənəvi dəyərləri var. Onunla oynamaq olmaz. Zaman gələcək, mən sizə əmin eləyirəm ki, həmin o əmri verən o strukturlar bəlkə də Əziz bəydən kömək diləyəcəklər. Demək olar ki, bu həbsi mən belə hesab edirəm ki, siyasi həbsdir. Yəni, sonda onu demək istəyirəm. Qubat bəyin həbsindən sonra bu bir seriyadır, başlayıbdır. Ola bilər qarşıda başqa televiziyalarda bağlansın. Ola bilər kanalın üçün özünü də bağlayalar və
başqa televiziyalarda müəyyən bir iki televiziyamız qalıbdı o YouTube kanallarına. Onları da rəhbərliyinə ola bilsin, hüzurlar olsun. Ümumiyyətlə, siyasi qapanma gedir. Amma mən ümitsiz deyiləm. Bunun sonu çox gözəl olacaq. Bütün Əziz bəy də daxil olmaqla, Qubad bəy başda olmaqla bütün siyasi məhbusları azadlıq arzulayıram. Tezliklə onlar azadlıqda görmək ümidi ilə.